Respublika Baş Prokurorluğu bu gün Masallı şəhərində rayon prokurorluğunda açıq qapı günü, eləcə də Yaşıl Dünya üçün hüquqi yeniliklər adlı seminar və ekoloji təhlükəsizlik və Yaşıl Dünya adlı işgüzar konferans keçirib. Respublika Baş Prokurorluğu Masallı rayonunda keçirdiyi Yaşıl Dünya üçün hüquqi yeniliklər adlı seminarda media orqanları və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edib. Seminar zamanı iştirakçılarla faydalı fikir mübadiləsi aparılıb. Prokurorluq orqanlarının fəaliyyəti ilə bağlı onları maraqlandıran suallar cavablandırılıb. Masallı rayon prokurorluğunun inzibati binasında açıq qapı günü təşkil edilib. Tədbirdə məqsəd prokurorluq əməkdaşları üçün yaradılmış iş şəraiti, istifadədə olan kriminalistik texnika, habelə prokurorluğun tarixi keçmişi ilə bağlı media və qeyri-hökumət təşkilatlarının nümayəndələrini tanış etmək olub. İlkin Rzayev, Rəşan Almazoğlu, Süphan Şərif, APTV.